müharibəyə başlamaqdan ötəri heç zat lazım deyil. İndiki məmurun, üç nazirinin pulu kifayətdir Qabarağı azad eləməyə. Əbülfəz bəyin komandasında Əbülfəz bəy kimi prezident vardı. Əgər Əbülfəz bəy rəhmətli Amerikanın prezidenti olsaydı, bəlkə də Qızıldan heykəlini qovardılar. Dedim ki, sizə də sözlər, mağa da sözlər. Elə bir Əbülfəz bəyə dünyanı verdilər. Dedim, bundan böyük xoşbaxtlıq nə olar? Qoy millət bilsin ki, prezidenti də sevmək olar. Daxili İşlər Nazirini də sevmək olar. Allah haqqı Tofiq Qasımovun kostümü yox idi. Mən olmuşam kostüm ki, sən Xarici İşlər Nazirisən. Gedirsən ora, bura, ölkəmizi təmsil edirsən. Bir şeylər var ki, o bizlə qəbirə gedirsən. Açılmayacaq. Məni heç kəs işsələ məşğul eləyə bilməzsən. Mən elə zəhərli olan deyiləm ki, kimsə mənimlə məşğul eləyə. Can ölkəsində bir ailənin prezidentinə görə evindəcə məhv etməsindən vicdan əzabı çəkirdi. Sən də bəyim, bizə bu Dağlıq Qarabağ məsələsindən dediniz. Burada bir sual var. Elə yeri gəldi. Bayramov Cavid soruşur ki, öncə İskəndər bəyə salamlayıram. Çox sağ olsun. Hayat bir salam yollarını oldu. Yox, əksəriyyətində var, sadəcə mən onları oxumuram. Sualım, Qarabağın azad olunmasının çıxış yolunu nədə görür? Bilsiniz, Zeynəl bəy, Qarabağ düyünür, artıq düyünür. Düz bir sakinətdən qabaq olanda da demişdik ki, Qarabağ Azərbaycanın bölgəsidir. Qarabağ tərəf müqabili kimi qəbul eləmək olmaz. Bir subyekt olmalıdır. Bu proses keçdi. O proseslərdən sonra bizim Qarabağ uğrunda savaşlarımız başladı. Əgər xatırlayırsınızsə, bizi deyirlər ki, sərişləşsiz hakimiyyət, sərişləşsiz hökumət. Həmən sərişləşsiz hakimiyyət Şamiyan kənd rayonunu alıb, bugün Gülüstan qəsəbəsidir. Və bunlar hamısı orada iftikibdir. Nə bir restoranlar, bir yeməkxanalar var. Bəli, bu otellər, nəlmələr, bizlərə orada yer yoxdur. Sahənin üstündə heç biz gedəmirik. Həmən səriştəsiz hakimiyyət, həmən səriştəsiz insanlar Ağdərəni aldı, yarsın Tərtərə qatdı, yarsın Kəlbəcərə qatdı. Böyündə Ağdərənin 17 kəndi Tərtərin tərkibindədir. Həmən səriştəsiz hakimiyyət. Həmən səriştəsiz hakimiyyət Rus qoşunlarını Azərbaycandan çıxartdı. Həmən səriştəsiz hakimiyyət test üsulunu tətbiq elədi. Əvəz Zeynallı öz biliyimlə, savadımla, bəlkə də olmasaydı ki, heç ərə girə bilməzdi, getdi Türkiyədə oxuyur. O yol açılmasaydı, mən heç... Türkiyədə oxuyur, qutardı, gəldi. Böyük sabahda oxuyur. Allah Əbülfəz bəyə rəhmət eləsin. Görürsünüz, həmən savadsız, səriştəsiz hakimiyyət türmələri, islah əmək düşəriyyələrini, Daxili İşlər Nazirliyinin tərkibindən çıxartdı, verdi Ədliyyə Nazirliyini. Niyə? Tutan da biz idik. İstintaqında biz aparırdıq, orada bizə tabi idi, bu kimdən şikayət edirdi. Həmin səriştəsiz hakimiyyət, deyilə səriştəsiz hakimiyyətə artıq Azərbaycanın neft müqavilələrini hazırlamışdı. Artıq hər bir şey hazırdır, qalırdı imza atmağa. İndi əsrin müqaviləsi deyirlər, o hamısı bizim vaxtımızda qaranır. Amma indi özlərinə səriştəri deyən isimlər hesabat versinlər xalqın qarşında ki, neft müqaviləsi imzalanmamışdan qabaq səhərlisiniz. Tenderdə iştirak eləməkdən ötəri bonus verilir, pul. Hani o pul? Necə olurdu? Yəni bizim bir dənə vaxtımız çatmadı ki, neft müqabiləsinə imzataq və bizim hakimiyyət dedi ki, neft kəməri heç halıq İrandan keçməməlidir, Türkiyədən keçməlidir. Ona görə də Şimalla İran birləşdi, Azərbaycanda hakimiyyət devirdi. Qarabağın azadlığı döyüşdən keçir, Qarabağın azadlığı müharibədən keçir, Qarabağın azadlığı cəsarətdən keçir. Məni mühakimə edənlərə deyirəm, mən dəmirdən deyirəm, daşdan da deyirəm. Mən bilirəm ki, ana balasını itirmək nə deməkdir? Oğul atasını itirmək nə deməkdir? Ailə başsız qaldığı nə deməkdir? Bu fəlakət də acıdır. Ancaq bunu içimizdə boğur, biz müharibəyə başlamalıyıq. Müharibəyə başlamaqdan ötəri heç zəb lazım deyil. İndiki məmurun, üç nazirinin pulu kifayətdir Qabarağı azad eləməyə. Napoleona sual verirlər ki, müharibə eləmək üçün nə lazımdır? Deyir, üç şey. Deyirlər, bir deyir pul, iki pul, üç pul. Qarabağın azadlıq 7-9 milyard arasından keçir. Azərbaycan əsgərinin birini burnu qanamaq şərti ilə dünyanın hər yerindən buzlu qoşun hissələri var. Silahı fürsatını alıb verirsən, məhqim verirsən, azad edir. Onu elədi zax, Çeçenlər gəldi, Əfqanlar gəldi. İcazə olsun, Çeçenlərlə Əfqanlar, Rota, Ukrayna rotası tərtəri saxladı. 17 kəndi aldı, verdi bizə. Bizdən sonra onların hamısını dalına dəydilər. Əvəz-əvəz, bu sənin xatirində olmalıdır, bu dünənki tarixdir. Bəyəm Tərtərdə 7 dənə Çeçenin şəhid qəbiri, üstündə tutdu bir şey.
8 Ukraynanın şəhid qəbri və bunlar döyüşür ölkədə. Tərtər cəmaatı, qeyrətli cəmaat, namuslu cəmaat, qeyrətinə boğuldu, onlarla bir yerdə tərtəri qoruyub saxladılar, hətta aldarəndə aldılar. Müharibə edilməyənə qədər torpaq alınmayacaq. Haqlı sual çıxardılar ortalığa ki, ömür billah müharibə eləmək olmaz. Sözsüz bütün müharibələr stol arxasında qutarılır. Amma bilin görün ki, Ermənistan öz şərtlərini bizə diktar edir. Çünki qələbə çalıb. Amma təsəvvür edin ki, Füzuli, Ağdam, Zəngilan, Qubatlı azad olunur. Artıq onda bizi məcbur edəcək stol arxasında torpaq. Yəni biz onda biz şərtlərimizi diktə edəcəyik. Amma böyün erməni deyir, 5 ayı qaytaracaq, çox qorxulu prezidentdir. Dağlıq Qarabağ Respublika kimi tanım, üstə Kəlbəcər, Laçın gəlməklə. Amma biz bir neçə rayonda qələbə çalsaq, onunla o şərti qoya bilməyəcək bizə. Bu bir. İkinci böyünləri çox təhlükəli bir iş var. Çox, çox, çox Azərbaycan üçün böyük təhlükədir. 2-3 rayonu Azərbaycana qaytarmaq Rusiyanın əlində. Rusiya sülhməramlı qüvvələri dırnaq arasında Dağlıq Qarabağda təmas xəttinə yerləşdirmək. Bu artıq Dağlıq Qarabağ, üstə Laçın, Kəlbəcər uşaq bitirməkdir. Ona qətiyyən getmək olmaz. Bizim də xalqa onu sırayacaqlar ki, görürsün, üç ay onu azad eləmişik, qalanı da sonra azad edəcəyik. Sonra bəyən Yugoslaviya dağılmadı, bəyən Rus mələmi qoşundan gəldi Asetiyanın, Abxaziyanın, Gürcistanın arasında durdu, Abxaziyanın Aseti etmədi. O çox təhlükəli tendensiyadır. Yəni, torpaqlar tam biz müharibə etməliyik torpaq. Bəli, bəli, bəli. Axıra qədər, axıra qədər o vaxta kimi erməni deyəcək ki, mənim Stepana girdim, Stepana yetimdən, onu da deyəcək ki, xan kəndi kimi tanıyıram. Deyəcək mənim falan yerimi falan kimi tanır. Biz heç bir vətəndaşın hüququnu pozmuruq. Azərbaycan hakimiyyətinə, Azərbaycan xalqına qarşı silah hiç işlətməyib. Cinayət etməmiş şəxslər yaşasın, biz nə deyirik? Baxmayaraq ki, onlar bizim hamımızı qovaladılar. 47-dən bəri qovalaya gəlirlər. Amma biz Füsevə xalqıq. Hayır ki, yaddaşımız çox zəifdir. Ondan sonra bizim ən gözəl 47-dən sonra ən gözəl yerlərimizə gəlir, mənlər yaşadılar. 18-ci il qırğından sonra Azərbaycanın ən gözəl yerində gəlir, mənlər yaşadılar. Bu məsələni konservir sürətdə saxlamaq olmaz. Bu məsələ illərdir. Ha bax, şimal, İran istəsə bunu qaldıracaq, onları bizim üstümüzə qısqırdacaq, həmin itkilər olacaq. Amma bir yolluq çox itki verib bunu azad eləmək lazımdır. Mən o 25 ildə fikrimi dəyişməmişəm, müharibə, müharibə, müharibə. Biz qələbə çalmalıyıq. Mənə pay verilən torpaq lazımdır. Mənə qan tökülüyüm aldığım torpaq lazımdır. Və Bozqurtların bir sözüm sizə xatırlayın. Deyir, bayraqları ya, bayraq yapan üstündəki aldandır, torpaq olduğunda ölən varsa vatan. Bir şey də bəzdə deyim, bu millən çox sual verilməyəcək, bu Göyçək Kəlbəcər cəmanının el yaradıcılığı çox böyük olur. Doğrudan da orada şair, şeir, aşıq, bu çox yaxşıdır. Gəncədə bir qaçqınlar evi salıqlar, çoxu Kəlbəcərlidir. Bu tərəfdə Alimistroy zavodu tüstülədir. O tərəfdə də oranın bir icra batçısı var, Veliyev. Saat 12-dən sonra zibili yandırır. Deməli, bu iki tüstünün, bu iki zəhərin içində... Kırmızı, kırmızı. Bəli, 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 bəli. O Kəlbəcərlər dağlar. Bu arada dağda hava yörgənmiş adamdır. Çox gözəl bir adı verirlər ki, istəmirik bu ikinci Çernobili, biz buradan köçürük. Çernobil deyirlər, ikinci Çernobil. Bak, bir Kəlbəcərlər hansına istəsə olur, ikinci Çernobil deyəcək orada. Bir hakimiyyət geçsin, gözəl fikir deyib, tikib qaçınları yerləşdirir. Oradan belə şey təqdirə layiqdir. Baxmayaraq ki, mən onu da deyirəm. Ac qalmalıdır, susuz qalmalıdır, evsiz qalmalıdır, torpağının davası belə bəldir. Amma yerləşdirir də, bunu niyə tüstüyə basırsın? Birini o tərəfdən, birini o tərəfdən. Zibil xananı hər gün 12-də yandırırlar ki, cəmatı o da əziyyət çəksin. Yox, o ərazini tanıyıram. Onun tikimiyorlar yuxarıdan, qalqardan. Göygöl tərəfdə tikimiyorlar. Heç Göygöl tərəfdə. Həm də Kəlbəcər. Bir dəmiyi var ki, yeraltı zibil xanada yandırmaq yeri bu. Bəlkə də xüsusi bir siyasətdir. Mən sizə inanırım ki, o xüsusi siyasətdir. Ruslan İzzətli o hakimiyyətdən danışdınız. Bir sual verib ki, hakimiyyətdə 11 ay qaldılar. Zamanla bunun bir çox səbəblərini göstərdilər. İskəndər bəy qəbul edirmi ki, 11 ay hakimiyyətdə qalmağın səbəbkarı Elçi bəyin ciddi və məsuliyyətli komandasının olmamasıdır? Yox, mən deməzdim ki, Elçi bəyin ciddi və məsuliyyətli komandası yox idi. O vaxt mən işləmirdim.
Yəni mən tərəfdən qiymət verilmək hasatdır. Əbülfəz bəyin komandası. Niyə işləmirdiniz? Bu sualı da gəlir. Əbülfəz bəyin komandasında Əbülfəz bəy kimi prezident vardı. Əgər Əbülfəz bəy rəhmətli Amerikanın prezidenti olsaydı, bəlkə də Qızıldan heykəlini qoyardılar. Əbülfəz bəyin iki böyük günahı vardı. Bir vətənini, bir də milləti sevirdi. Əbülfəz bəy rüşvət almırdı, korrupsiya qurşanmamışdı, qohumbazlığı yox idi, tağabazlığı yox idi. İskəndər həm də onun qohumu deyildi ki, Abbasın qohumu deyildi ki. Bunu indiki Azərbaycan hakimiyyəti bir günah kimi bilir. Çünki özləri bu işlərin içindədirlər. İsa bəy kimi ağırlı mühakiməli bir Milli Məclisin sədri vardı. Əli bəy kimi köməkçisi vardı, sonra dövlət katibi oldu. Pənah bəy kimi baş naziri vardı. O komanda kifayət qədər səriştəli, kifayət qədər ağırlı, kifayət qədər də oxumuş adamlardı. Əgər kimsə bizi mühakimə edirsə, biz səriştəsiz, savadsızıq, nə çətin şeydir, bir gün qaynar qazanla dəvət edin, indiki ixtarın nazirlərini, məmurlarını bizi də. Onlar bizə sual versinlər, biz onlara sual verək. Və siz də qiymət verin, görək, səriştəli onlardır, bizi. Sabahlı onlardır, bizi. Amma insanlar onların soruşan mətbuat, haqlı olaraq ki, o zaman niyə? Onların mətbuat xidmətindən kim istəyirsə gəlsin Əvəz Zeynalına otursun, qabaq-qabaq söhbət etsin. Əvəz Zeynalı da həmən hakimiyyətin produktudur, yəni bizim hakimiyyətin produktudur. Hə, tam o hakimiyyətin. Gəlsin, sən də ona sual ver, o da sualı. Deməli, burada biz udacaq. Həmən Milli Məclisə bizi böyünəyə baxmırlar, çünki oradakı deputatlar Uxtay Əsədovun yüzünə baxırlar. Göz oldu, knopka basılır. Göz olmadı, bilmir dərkat nədir hə. Adi bir sizə bir söz deyim. Böyük bir marafon qarşısında, seçki marafonu. Əvəz Zeynallıya deyirlər ki, obrazını deyirəm də, şəxsiyyət vərəqəsinin iki nüsxəsini getir. Aparır Əvəz Bəyir. Bir gündən sonra deyirlər, şəxsiyyət vərəqəsinin bəzəhli nüsxəsini getir, aparır, verir. İki gündən sonra Əvəz Zeynallıya çağırıb deyirlər ki, indi də yaşayış yerindən arayış gedir. Amma da bu şəxsiyyət vərəqəsində yazılıb da yaşayış yerindir. Hələ bir nəfər demir ki, niyə bunun yaxud şəxsiyyət vərəqəsinin nə bəzəhlisi, nə qeyri-bəzəhlisi və yaşayış yerindən gedib bir istismar mənzilindən bir arayış almaq şəxsiyyət vərəqəsindən gedir. Deyirlər, bu şəxsiyyət vərəqəsi dövlət sənədidir. Bax, belə orada səs verənlər onun mahiyyətinə varmırlar. Orada fatıqaq, fatıq otu söhbəti gedir və görüntü yaranır ki, bizdə demokratiya var. Qaldı, Əvəz bəy, hakimiyyət niyə qalmadı? Mən rəhmətlik bəyin, yəni Əbülfəz bəyin bir kəlamın sağa xatırladıram. Yəqin sizin də qarşınıza çıxış edir, deyir. Əbülfəz bəy dedi ki, 1000 kürsü bir uşağın göz yaşına dəyməz. Bir gün gəldim Əbülfəz bəyə, mən özümü çəkmirəm, mən dostlarımla, yoldaşlarımla, qardaşlarımla barabar məsuliyyət daşıyam. Bir gün gəldim Əbülfəz bəyin yanına, elə biraz qaynar vaxtımdır. Dedim Əbülfəz bəy, Sumqayət yolunda avtobuslar yox idi, avtobus dayanacağında Allah haqqı nətər olub elə deyirəm. Dedim, sizə də söylədilər, mağa da söylədilər. Elə bir Əbülfəz bəyə dünyanı verdilər. Dedi, bəy, bundan böyük xoşbaxtlıq nə olar? Qoy millət bilsin ki, prezidenti də söylemək olar, daxili işlər nazirini də söylemək olar. Elə bir bu kişiyə dünya bəxş etdi. Ki, millət ürəklənib, söylür. Hətta bir təmiz söhbətdə Mirşahimlə müsahibəsində deyirdi ki, deyirlər ki, o vaxtı belə idi, İskəndərin qorxusundan küçəyə çıxmaq olardı. Deyirəm sinimdə, and olsun Allah sinimdə bu. Əbülfəz bəyin vicdan haqqı, iki kostyumu vardı Cəmi Cümətin. Helə də Tofiq Qasımovun, helə də başqasının. Yəni, o rüşvətə korrupsiya məmurları cəlb eləyib, onları idarə etmək hasatdır. Amma sərbəst insanları, sərbəst düşüncəli insanları idarə etmək çox çətindir. Əvəz Zeynalını kim idarə edirlər? Niyə sənin üstünə gələn tərəf müdarik yaxın bilirlər? Səni nəyə təəccübləndirə bilərlər? Sən təmiz adamsan, çox da sadə çirkə baxdılar, haradansa bir adam tapdılar. Onu bu hakimiyyət kimə istəsən giriyə bilər? Allah şükür, 200-lü çox, yaltaq çox, 5 manata görə balasın, public marazoflar çox. Doğrudur, hə, başda. Ona görə də heç Allah bu hakimiyyət səriştəsi olur. Bu hakimiyyətin getməyinin səbəbi o hakimiyyət nümayəndələrin milləti vətəni sevmək. Dediniz, yadıma düşdü. Bu biraz, bəlkə də bu sualı verməmək olar, amma istəyirəm verəm. Deməli, burada yoxdur məndə, amma yadıma düşdü. Bu, bəzi bu hakimiyyətin, deyək ki, müəyyən ideoloqları, müəyyən mətbuat orqanları zaman-zaman yazıb ki, bunlar saymırdılar Əbülfəz bəyə. Qışqırırdılar, nə bilim, hərəsi bir yanda oturub sigaret çəkirdilər. Yəni, belə bir aura yaradırlar ki, hətta siz bəyin üstünə nə zamansa qışqırıbsınız.
Bax, mən istəyirəm o münasibətdə də biraz aydınlıq gətirəsiniz. Çünki sizin aranızda çox gözəl dostlarının münasibət olduğunu bilirəm. Əbülfəz bəyi mən qədər heç kəs istəməyib, Əbülfəz bəyin yolunu mən qədər heç kəs saxlamayıb. Mənim yadımdadır ki, Sənət Vuralı qəzetində Allah eləsin o qapı, o qəzet işi quşu görsün. Qurban Məmmədovun bir müsahibəsini almışdın. Sən bu sualı ona da vermişdin. Qurban Məmmədov sağ demişdi, bir gün prezidentin kabinetində bir nəfəs siqaret çəkmək istəyəndə İskəndər bəy dedi ki, siqaretini yaşdı, bura prezidentin otağıdır. Bizim komandadan heç kəsə Əbülfəz bəyə cavab qaytarmayıb. Birinci, sevirdi onu. Əbülfəz bəyin özünü də yaxından tanıyanlar bildi ki, çox zəhəmli idi, çox əsərli idi. Əbülfəz bəyi sevirdi. Birinci, məhəbbətimiz vardı. İkinci, şəksiz liderimiz idi. Şəxsiz, şübhəsiz, bax, böyük müxalifətin düşdüyünü nəzər al, o burada kütlərə rəhbərlik edən Əbülfəz bəy gözün qabağı. Ən müxtəlif adamlar. Fərqi görürsünüz də. İskəndər Həmidova da Sabit Bağlıov. Sabit Bağlıov, Tofiq Qasımov, İsa Qəmbər, İskəndər Həmidov, Rəhim Qaziyev, tamam bir müxtəlif bir şeydir. Əbülfəz bəy komanda yarada bildi, bu komandasını yaratmışdır. And olsun bizi yaradana, Əbülfəz bəyin üstünə heç kəs qışqınmıyor. Əbülfəz bəyin dediyi sözə cavab da qaytarılmıyor. Mən bizə dəfə Əbülfəz bəyə etiraz eləmişəm, onda da əlini belə stola vurub, deyib, mən səhəb eləmişəm. Mənə daxilişdən nazir qoyanda mən imtina elədim, deyim, gedirəm. Məraqlıdır. Bax, ondan ötəri Hacı Fərruq var, Hacı Fərruqdan sonra olur. İlk siz bax, təyin edin. Bax, orada təyin edin, dedim, getirəm. Niyə gətirəm? Dedim, mən cəhbədə qalmaq istəyirəm, mənim işimdə kifayət qədərdir. Dedim, mən səhəb eləyirəm. Əbülfəz bəyə qorxaq qələmə verənlərə bir şey xatırlatmaq istəyirəm. Qorxaq adam Sovet İttifaqına qarşı döyüşə girməzdi. Gedib 4 il türmədə yatıb çıxmazdı. Millət dəyədə, həbsxanalarda çürməzdi. Qorxaq adam onu eləyə bilərdi, Əbülfəz bəyə. Qorxaq qorxaq dənlərin özü qorxanır, bu hakimiyyətə də yalaqlanır, elə bir lahmı elədi. Bunlar bir şey başa düşmürlər ki, biz robot deyilik əvəzlə. Əvəz mayı etiraz edə bilər, mən əvəzə etiraz edə bilərim. Təbii ki. Orta bir məxraca gələndə sözsüz ki, əvəz əmrəyir, deyir belə, Əbülfəz bəy deyilər insanı. Danışırlar da, siz genə deyirəm, Əbülfəz bəy dünyasını dəyişir, Heydər Əliyev də dünyasını dəyişir, hamımız dünyasını dəyişəcəyik. Vicdanımızın qarşısında, bunlar vicdanlarının qarşısında hesabat vermirlər. Bunlar elə bilirlər, hamını alladırlar, amma Allah heç kəs alatmayacaq. Allah da bilməz. O dünyada onlar sözlərə görə cavab verəcəklər. Birdən biri deyir ki, Əbülfəz bəy Allahsız adamındır. Əbülfəz bəyə qədər dini bilən, Quranı bilən bəlkə ikinci bir adam yox idi. Şərhşünasını qutarmışdı, sən də bilsən, mən də biləm. Quranı əzbər oxuyurdu. Bu qədər Allahsız da olar. Götürsünlə stenoqramanı qaldırsınlar. İsa bəy Nətər Milli Məclis idarə edirdi. Özə Milli Məclis bizimki deyil, daha paritet yaranmışdı. Götürsünlər, baxsınlar ki, Əli bəy Sıhhət Hüquq şöbəsində idi, sonra dövlət gətirdi. Hansı sənədlər hazırlanır? Bir qaldırsınlar, baxsınlar, Sabit bəy bayaq dedim, bayaq olur. Onun deyək, müqavilələrin hamısı Sabit bəyin əlinə saxlanır. Mən sizə anlayıb, Tofiq Qasımov. Allah haqqı Tofiq Qasımovun kostümü yox idi, mən o almışam kostüm ki, sən xaricdən nazirisən, gedirsən ora-bura, ölkəmizi təmsil edirsən. İndi baxın, görün, bunların altında, balalarının altında 300 minlik, 500 minlik maşınlar, belə şütürlər, belə şütürlər. Balaları gedir İngiltərədə, avtomobil qəzasını uğrayırlar, məlum harda nə qəza. Hansımızın balamız haqqında bir mədəfə danışırlar bizim uşaqlar haqqında? Hamısı mübarizənin ön cəhbəsində. Bəli, bir, baxın, bir Əvəz Zeynalından kəskin tənqidçi mən muxbir tanımıram. Səndən ötəri dost tanış yoxdur, həqiqət var. Mənim uşaqlarım haqqında bir şey işitmisən? Yox. İsa bəyin uşaqları haqqında bir şey işitmişsən? Yox, hamısı önündə maşallah. Əli bəyin uşaqları haqqında, onun mənfi cəhdi, namalıdan maşın üçün deyək, işitmişsən? Sabit bəyin uşaqları haqqında, ya Tofiqin uşaqları haqqında, böyünləri Tofiq Qasımov xaricdə fizika dərsi deyir, balaları da ondan balalar deyir, hamısı elmi dərəcəyə yüksəliflər. Bu nətnətər bunu Allah'ı danıq onu demək olar. Samit Məmmədov deyir ki, İskəndər Həmidov Elçi bəy hakimiyyətini yıxanlardan biridir. Elçin Abdullayev soruşur ki, İskəndər bəy Elçi bəyin hakimiyyətdən getməsində özünü günahkar görür. Bunlar bir-birini tamamlayır deyə verdi. Nazir olan zaman hakimiyyətdə olan silahdaşlarını deyil, illərlə ayrı-ayrı hakimiyyətə qulluq etmiş polis rəislərini və digər mafiyoz qrupları dəstəkləyirdi. Bu mənim üçün də təzə xəbərdir. 11 ay işləmişəm, yaxşı bilsin, qaynar qazanı var. Bir nəfər polis rəisi desin ki, mən İskəndər Həmidovla yaxın olmuşam, yaxud pul vermişəm. İkinci, polis rəislərinin 90%-ı, yəni polis sıralarına 90% götürənlər, təzə götürənlər
hamısı hərəkətdən olub, yəni qaçqınların həyatı olub. Bir gün mən türmədə olanda Köçəri bəyin bir yaxşı yazısını oxudum ki, Ermənistanlı kuralda vermişdi. 3000 nəfəri əskər Ermənistanlı Ermənistanlı əskər 3000 adam işdən çıxdı. Kəlbəcərli İskəndər Həmidə 3000 Ermənistanlı işə götürdü. Mən niyə götürmüşdüm? Yadınıza salın o vaxtları qaçqınlar, bir köpüsü qaçıb gələnlər. Hə, elədən bir nəfər işə götürdüm ki, heç əmək haqqı aparsın elə. Yenicə Rüfəz bəy hakimiyyətinin yıxılmağında mən işləməmişəm, mən olmamışam, mənim əlim yoxdur. Və tarix var, həyat var, mən evdə olay. Məni qadınlar, bax, indi Navella xanım var, obisi var, gəlib məni çağırdıraq, getdi yəni Rüfəz bəyin yanına. Mən dedim, qarşısın olmaq olar. Dedi, qan töküləcək, dedim, hə. Dedim, mən qanla hakimiyyətdə qalmaq istəmirəm. Heç kəs Rüfəz bəy hakimiyyətini yıxa bilməzdi və yıxmırdı. Rüfəz bəyin milləti sevmək, məhəbbəti hakimiyyəti apardı. Burada maraqlı şey var. Suallar var. Könül sərdarlı deyir ki... O adama da deyirəm ki, o mafiyoz qruplardan birini çıxasın ortalığa. O vaxtda birinci mafiyozlar yox idi o. Hələ təzə yaranmış hakimiyyət idi. İkinci də o vaxtda mafiyozları sayılırdı. Abbas Abbasov, nə bilmə, Milli Məclisdə mənim onun haqqında çıxışım var ki, bu adamın başnazirə yaxın da qoymaq olmaz. Ən çox Daxili İşlər Nazirinə təzə işçi götürülübdür. Əvəz bəy, bax özündə, sənin qəzetində çox. Hələ mən heç onu dilimə gətirməzdim. Onu bilir, hamı bilir əslində ki. Əgər xatırlayırsınızsa, Köçəri yerində bir dəfə üzrdə, mən içəri gələn kimi uşaqlarım sahibsədir orada. Bəyim mənə ən çox hörmət qoyan da uşaqlardır. Könül Sərdarlı soruşur ki, o məsələ ilə bağlı deyir ki, onu istifa verməyə kimlər məcbur etdi? Hansı fakt qarşısında qoyulmuşdu? Bayaqları biz səndən söhbət edirik, dediyi elə şeylər var ki, o bizdən qəbirə gedəcək. Açılmayacaq. Məni heç kəs heç sada məşğul eləyə bilməzsin. Mən elə zəhəbə olan deyiləm ki, kimsə məndən məşğul eləyə. Sadəcə olaraq, Kəlbəcərin işğalından sonra mənim içimdə bir boşluq əmələ gəlmişdi. Hamı vətənini sevir, hamı torpağını sevir, amma məndə Kəlbəcər məhəbbəti, Kəlbəcər yalnız ayrı şeydir. Siz bir gün təsəvvür eləyin ki, mən düşüb bir bulağın üstündə su içə bilmirəm. Mən bir dağın başına zirvəsinə qalxıb nəfəs ala bilmirəm. Elə bilmirəm, boğulmam. Çünki o suyu da, o nəfəsi də, Şamaxıda da gedirəm, orada da gedirəm. O səhvləri gəlib Kəlbəcərlə müqayisə edirəm, Göyçəy ilə müqayisə edirəm. Niyə mən tez-tez Göyçəyini atıb çəkirəm? Kəlbəcər Göyçə bir bölgədir. Bu yüzü budur. Xeyri də, şəhri də hamısı birdir. Yəni, heç kəs istifaya yollaya bilməzdi. Amma elə şeylər var ki, onu heç kəsə də bağışlamaq olmaz. Mən sən mənliyimizə hörmət qoyan adamım. Mən həyatımı da, vəzifəmi də, varımı da, devlətimi də mənliyimi qurruma qurban verə bilərəm. Bir şeydə mən qurrumdan çəkinə bilərəm. Kəlbəcərin işğaldan azad olunma söhbətində. Onda da çəkindim. Məsələ qalxdı ki, Qaraçov, o da qəzetlərdə getdi, onu çıxıram, o bir şey yaraşmıram. Qaraçov deyib ki, İskəndər Həmidov vaxtı Qaraçov Rusiyanın müdafiə naziriydi, xatırlayırsan. İskəndər Həmidov istifa versin, biz Kəlbəcəri qaytarırıq. Ondan sonra Kəlbəcərin yox ha. And olsun Allaha, bir kəndimə söhbət olsaydı, mən qalmazdım. Bax, elə bax, bu əmralı vətənsevər. Bu kimdirsə, bu sizə çox yaxın adamdır və bu sizi çox yaxşı tanıyır. Əmrah vətənsevər. Deyir ki, o sizə bir sual da verib, onu verəcəm. Bununla bağlı deyir ki, sizin istifa səbəbiniz nə idi? Doğrudanmı Moskva Pənah Hüseynə İskəndər Həmidov istifa versin, Kəlbəcəri qaytaracaq demişdi. O vaxtı Qaraçovun yanında 3 nəfər getmişdi, onu Cümşid Nuriyev açıqlayırdı. Rəhim Qaziyev, Pənah Hüseynov. Cümşid Nuriyev də o açıq dedi ki, bəli, bizə belə bir məsələ qoydular qabağımıza. Müzakirədə ondan da o məsələ mən istifamı verdim ki, Kəlbəcər yox, Kəlbəcərin bir kəndi ya Göyçənin bir kəndi ya hansı bir bölgəmizin bir kəndi haqqında söhbət geçsin, mən o nazir kürsüsünü 100 dəfə qurban edirəm Kəlbəcərin bir kəndi. Yəni istifa səbəbiniz bu olur əslində. O da var idi, Ayram ildə var idi, deyir, mən qəbirə gedəcək. Bilirsiniz, Daxili İşlər Naziri Əvəz Bəyli istəyirəm. Biz cəmiyyətimiz o dərəcə yaşatmamışdı ki, Daxili İşlər Naziri demokratlar. Bəli, Türkiyədə, Amerikada, İngiltərədə, Fransada Daxili İşlər Naziri demokrat ola bilər, çünki partiya mənsubiyyətində qoyurlar. Amma Daxili İşlər Nazirinin özü demokrat ola bilməz. Bu nazirliyin bir alası sənəti cinayətkarlığa qarşı mübarizə. Hüquq-mühafizə orqanıdır. Hüquq-mühafizə orqanı partiyada yox ki, demokratiya. Bu adam da tutmalıdır. Pasajı təmir edir. Bəli, bandanın üstünə getməlidir, lazım olanda atmalıdır. Burada demokrat olmaq olmaz.
demokrat olmaqdan ötəri bir dəfə rəhmətli Əbülfəz bəy mənə dedi ki, bəy, deyirlər yaman qovusun, dedim, Əbülfəz bəy, mənə hara işə qoymuşsunuz? Zarafat eləmək olar da sizin? Təbii ki. Dedi, daxil işlər naziri, dedim, mənə bu xarici işlər naziri, deyim, buyurum adam, əyləşsə, necəsiz senior? Mənim, dedim, kontingentim iki şeyi başa düşür. Mən elə danışsam, türbəni içərdən gördüm, deyirlər, o bambalını haradan gətirdik, qoyurlar. Mən də bambalı sözünü sabah qəbul eləmişəm, qəbul eləmirəm, onu Ayaz Mütə, şey, Vəzirov qəbul elədi. Burada o vaxtı tarixindən bağlı suallar var, bir neçə adam onu verib. Bax, Əmrah vətənsevər deyir ki, Astarada nə oldu? Orada məsələnin başqa, yəni sülh yolunu həll etmək olmazdı. Sonra onunla bağlı bir sual da var. Can bölgəsində bir ailənin prezidentinə görə evindəcə məhv etməsindən vicdan əzabı çəkirmi? Bax, könül sərdarlı. Sağ olsun, könül sərdarlı da o birisi də Astara məsələsində yəqin ki, qulaq salsaqlar. Bir dəqiqə özür istəyirəm, həmin o Zahidə, o da onunla bağlı deyir ki, Astarada Şahacağacı kəndində hər bir ailədə, onu sevmirlər, canlı şahidiyəm, bu hadisə niyə baş verdi? Astarada deməli vəziyyət nətər idi. Astarada təzə qurulmuş dövlətin kömürxanası vardı. Kömürxanaya, kömürxana işçiləri rəhbəri eləyə bilmirdi. Şahat kəndindən dədə ləqəfli bir cinayətkar rəhbəri eləyirdi. İkinci bir məsələ Lənkərandan bir nəfər Astarıya gedəndə çox yaxşı bir insan pekarın əmrində bağlayıb güllələmişlər ki, sən Astaranın sərhədini niyə keçirsən? Bu da tarixdir. Adam oğlu bir dəqiqə qanunu oğrudu, məhkəmədə həmin adam atdı Soveti, Rövşən Lənkərandını. Üçüncü amil harada yığışdı? Rövşən Lənkərandı kimi atdı? Rövşənin atasını ağaca bağlayıb Sovet gəl atmışdılar, həmin bandan. Həmin sizin üstünə getdiyiniz? Bəli, tutduğumuz adamlar. Bu iki cinayət artıq baş vermişdi. Kömürxanadan da heç kəs nə o tərəfə, nə bu tərəfə bunlara baş xərac verməmiş keçə bilməzdi. Dədə ləqəbli bir cinayət. Deməli, Rövşənin atasını da olar öldü? Bəli. Bu dəqiqə deyəcəm, xatırlayasın. Üçüncü məsələ, iki avtobus zəvvar gələndə, əvvəl zəvvarlar durur, İskəndər Həmidov durur, bunların qabağını kəsib nələri var əllərini almışlar. Oradan zəvvarların biri mənlə telefon bağlantısı yaratdı. Onlara dedim ki, Allahın evini gedib ibadət edən adamları soymayın, Allah sizə qənim olar. Onlar saymadılar və əməliyyat hazırlandı. Əməliyyatı hamı deyir İskəndər eləyib, elə o İskəndər üstünə qalsın. İskəndər adam ata bilməzdi, adam eləyib. Bir başa Respublika prokurorunun sanksiyasına atış açılıb orada. Biz ora getdik həbslər olunanda, o Şağac kəndində bir nəfərə 2 İranlı 12 kilo heroin gətirib, təsadüfən saat 4-də oranı uşaqlar mühasirə alanda onlar başladılar uşaqların atışmağa. Durucba kino teatrının sağ tərəfində gedin bir löhvə var, Milli Qəhrəman Tahir Həsənov. Tahir Həsənovu yalaladılar, kasetdə tərəf veriyorum. Ondan sonra cavabı ateşin Allah sustular. Hansı uşaq ölüb? İki ranın ölüb, bir də Sovetin, insan öldürən Sovetin qardaşı ölüb. Və Şahax kəndində deyir İskəndərə nifrət var. Əgər o kənddənsə, bu yaxınlarda mən orada toya gitmişdim. Belə deyir, dördə mənim nifrət var. Yəni siz o kənddə toyda olmuşsunuz? O kənddə mənim ki toyda olmuşam, yasda da olmuşam. Məhsələm, cavab. Şahac kəndində elə bir vəziyyət yaratmışdır ki, əvəz bəyir. Şahac kəndinin yəqin ki, səkinərdir. And olsun Allaha, toyda stolun üstünə çırmışqa verdilər ki, çırmışqa olsun. Cəmaati narkotika ilə dəllət edirdilər. Və o kömürxanada da, o bir tərəfdə, o bir tərəfdə nəinki o yerədir, hələ onlar az yazıblar. Həmən polis idarəsinin, Astara polisləri kökü ilə dəyişdim hamısını. Dördüncüdə bunlar artıq Dalışmağa Respublikası keyfiyyəti vardı, əgər xatırlayırsınızsə. Mən buradan Dağlıq Qarabağ problemindən qutarmamış. Buradan xatırlayın, şimal tərəfdə bir qəhrəmanov çıxmışdı general. Bu tərəfdə Ələkərəm Hümbət olma. Mən ona dözmək olardı. Bu qədər cinayət var. Niyə demirlər Bərdədə də həmən əməliyyatı keçirdim? Niyə Bərdəlilər məndən incimir? Niyə bunlar bunu gətirib Talış Türk münasibətinə bəsləyirlər? Onu eləyənlər xəbisliklə deyirlər. Deməli, onların rəyinə Talış Türk qarşısı tutulması keçir. Farsın göstərişindən.
qaldı. O tərəfdə Talışla Türkün arasında problem yoxdur. Problem yaratmaq istəyən insanlar var. O problem yaratmaq istəyənlər də bu sözü hər dəfə atırlar. İnsan təsəvvür edir, Heydərliyin vaxtında orada qanunsuz mən bir şey eləsəydim. Gör, mənə nəqqət iş verədim. Təbii ki, adil məsələdir. Bu könül sərdarının bir sualı da var. Deyir, 93-cü ildə yanvar dış hücumun kampaniyasının onun fikrincə ideya müəllifi kim və ya kimlər idi? Kimlər tərəfindən ərsəyə gətirildi və niyə dövlətə birbaşa tabi qüvvələr irəliləmədi? Niyə bu hücum sonucu irəliləməyənlər rütbə aldı? Bax, çəkmirəm, amma vəzifə alan, lakin irəliləməyən biri onun nazirliyində vəzifəyə yüksəldildi. Hə, onu deyərəm sizə. O biraz gülməli məsələdir. Sovet doğmasından çıxmış adam kimi dedim ki, xəstəm mənim olmaz. Biraz da ironiya ilə dedi ki, siz dəvətlə mənə hardan olmuşsunuz bilirsiniz, diyor. Dedi, siz Amerikadasınız. Hər şey yaxşı, köynək, kostüm, hər şey ayaqqabı, hər şey yaxşı. Balıçıqa məsələsinə gələndə mən taxmıram. Dedi, bu Amerika 250-lik tarixində hamı balıçıqa məştək edir. Dedi, sizdə bir-biri görəndə nə tərs alınır sizdə, sadə deyilir. Dedi, əlmə belədim ki, belə edirik. Sabahla Clinton məni görəndə belə elədi. Dedim, neçə atarsan, dedi 25 manat. Dedim, sənə 50 manat verirəm, orada da qapını açıb dərsən ki, buyurun canav, mən də sana deyəcəm ki, içəri girdim, hamiləyir çağırır. Kamançada mənə dedi ki, İskəndər, nə tərsən, deyirəm, çox sağ ol, abim, sən nə tərsən, dedi, yaxşıyam, çox sağ ol. Nə tərsən, sen mənə olar, ibadətgahımdan döndürə bilməz, fələyim burada ışıqlar mənə, bir qəmli yolçuların eşqin yolundan döndürməsi ilələr, fitnələr mənə.